Darıkmıştım. Darıkmıştım. Kanı duvarı dəvət edin otura. Vermişin axı səni yola çalır. Masajı eləyə bilsin. Əl müştəsə o heç. Ha. Ha. Sensiz ömür günüm keçər bir huda. Baxdı ki siz mən şər atırsınız. Sən ən çox əsəbləşdirən hansı sual? Üzr istəyirəm Naruskim Snayna. Nədən? Övürt kesim. Onlar belliyim. O kardeşler belliyim. Çok Jesus. Ali, ahırıncı dəfə yerlənəcəyə nə vaxt əlvida demiş. Bir abruqluq bundadır. Hayırlı.